Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bugün səhər saatlarında Bakı şəhəri Qaradağ rayonu Qobustan qəsəbəsində dəhşətli qəzadan sonra baş verən yanğın söndürülüb. Bununla bağlı Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Hadisə nəticəsində ilkin məlumata əsasən bir nəfər həlak olub. Yanğının söndürülməsi ilə yanaşı Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən hadisə yerində müvafiq təhlükəsizlik tədbirləri görülüb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə qəza zamanı 99BH926 dövlət nömrə nişanlı Opel 99ZD593 dövlət nömrəli nişanlı Mercedes və 42CB514 dövlət nömrə nişanlı Kamaz markalı avtomobillər toqquşub. Qəza nəticəsində Mercedesin sürücüsü həyatını itirib. Faktla bağlı araşdırma aparılır.